Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Alma xanım Əhmədli qarşı hörmətsizlik olunub. Milli Az Bizim mediaya istinadən xəbər verir ki, sənətçi qonaq olduğu Ərəngərəng səhərə verilişində mahnı oxuyarkən proqramın aparıcısı Zaur Nəbioğlu onun ifasını dayandırmağını istəyib. Həmin an Zaur Alma xanımdan üzr istəyərək bir neçə gün əvvəl metroda vəfat edən müğənni Çinara Məlikzadənin atasının dəfni yerindən canlı bağlantıya qoşulduqlarını bildirib. Müğənni isə aparıcının bu hərəkətindən əsəbləşərək "ə gözləyərdiniz mahnını oxuyub bitirərdim sonra keçərdiniz canlı bağlantıya" sözlərini dilə gətirib. Zaur isə barmağını ağzına yaxınlaşdıraraq Alma xanımın heç bir şey söyləməməsini istəyib. Proqramın rejissoru müğənninin etiraz və qəzəb dolu üz ifadəsini efirdə nümayiş etdirib. Canlı yayında müğənni və aparıcı arasında baş verən gərgin anları sizə təqdim edirik.